Şahs və yol Hətayıl stansiyası sonuncudur. Xahiş olunur vaqonları tərk edin. Bakı Metropoliteni 1 iyun Uşaqlar Günü münasibəti ilə maraqlı layihəyə imza atıb. Belə ki, bugün metrodan istifadə edən sərnişinləri stansiyalarda uşaqların səsi qarşılayıb. Maraqlı layihə iyunun 1-dən 3-ədək davam edəcək. Bu müddət ərzində metro stansiyalarında, vaqonlarda və eskalatorlarda uşaqların səsi eşidiləcək. Sözü gedən layihədə 30-a yaxın 1-ci və 3-cü sinif şagirdi iştirak edib. Onların arasında 2 məktəbə qədər yaşda olan uşaq da var. Fərqli bir şey eləməyə çalışırıq. Səhərdən belə müşahidələrimiz ona göstərir ki, insanlar arasında çox xoş bir reaksiyaya səbəb olur. İnsanların üzündə bir təbəssüm yaranır. Təbii ki, bizim istədiyimiz də odur ki, uşaqlara diqqəti artıraq. Dediyim kimi 30-a yaxın şagird iştirak edib bu aksiyada. Bunlardan 2 nəfər hətta əcnəbi, 2 nəfər isə məktəbə qədər olan uşaqlardır. Onların çəkiliş prosesi də çox maraqlı keçib. Çalışacağıq ki, hər 3 gün bütün qatarlarda, eyni zamanda stansiyalarımızda həmin anonsları səsləndirək. Hörmətli sərnişinlər, vaqonlardan düşərkən əşyalarınızı götürməyi unutmayın. Qeyd edək ki, diqqətləri uşaqlara yönəltmək, onlarda özünə inam hissi aşılamaq məqsədi daşıyan bu addım Bakı Metropolitenində ilk dəfədir ki, həyata keçirilir. Layihə 3 almanın təşəbbüsü və Bakı Metropoliteninin dəstəyi ilə baş tutub.